Milli Məclisin növbədənkənar sessiyasının ilk icrası başlayıb. Parlamentin sədri Sahibə Qafarova Milli Məclisin növbədənkənar sessiyasını açıq elan edib və Kəlbəcərdə şəhid olan jurnalistlərdən danışıb. Ermənistan Qarabağda başlamış bərpa və quruculuq işlərinə mane olur, minalanmış ərazilərin xəritələrini vermir, sərhəddə təxribatlar törədir, ərazilərimizə terrorçuların keçməsinə şərait yaradır. Müharibə başa çatdıqdan sonra Azərbaycan ərazisində həbs olunmuş təxribatçıları hərbi əsirlər kimi qələmə verməyə çalışır. Mən xahiş etdim ki, Ermənistanın düşmənçilik hərəkətlərinin qarşısını almaq üçün beynəlxalq təşkilatlara təsir göstərilsin. Baxmayaraq ki, müharibə bir neçə ay əvvəl başa çatıb, ancaq ermənilərin minaladığı ərazilərin xəritələrini vermədiyi səbəbindən hələ də hərbi qulluqçular və dinç sakinlər həlak olublar. Yeri gəlmişkən, hörmətli həmkarlar, iyunun 4-də Kəlbəcər rayonu ərazisində mülki şəxslərin, o cümlədən iki jurnalistin mina partlayışı nəticəsində həlak olması Ermənistan dövlətinin terrorçu mahiyyətini bir daha sübut etdiyini də mən son günün görüşlərimdə də qeyd etdim. Millət vəkilləri isə Ermənistanın mina xəritələrini verməməsində beynəlxalq təşkilatları günahlandırdı. Buna görə tək Ermənistan günahkar deyil. Buna görə həm də Ermənistana, onlara havadarlıq edənlər şimaldan tutmuş cənuba qədər, şərqdən tutmuş qərbə qədər günahkardırlar. Onların üzərində bu tökülən qanların izi ləkəsi var. Çünki İkinci Vətən müharibəsinin başa çatmasından 7 aya yaxın vaxt keçməsinə baxmayaraq, hələ də onlar minalanmış ərazilərin xəritələrini Azərbaycana vermirlər, bundan boyun qaçırırlar və Ermənistana dəstək olanlar, qahmar çıxanlar, elə qərbdəkilər də, elə ATƏT-dəkilər də, elə həmsədrlik institutunda əyləşənlər də gözlərinin üstündə qaşın var demirlər, Ermənistanı öz öhdəliklərinə sadiq qalmağa və yerinə yetirməyə məcbur və vadar etmirlər. Yenə də oyun oynanılır, yenə də bulanıq suda balıq sevdasındadırlar. Onlar ədalət, həqiqət, sülh, təhlükəsizlik tərəfdaşı olsaydılar, çoxdan Ermənistanı buna məcbur vadar edərdilər. Ermənistandan tələb edirik ki, bu ərazilərin minaların bastırılmasına dair planlarını bizə təqdim eləsin. Yəni, biz erməni millətini tanıyırıq, onların xislətinə bələdik. 30 il onlardan tələb elədik ki, işğal altındakı torpaqlardan çıxın, çıxmadı. İndi də durub 30 il onlardan tələb eləməli deyilik ki, o mina xəritələrini bizə təqdim edin. Ona görə hökumət hansı addımları atmağa planlaşdırır və düşünürəm ki, bu barədə həm millət vəkillərinə, həm ictimaiyyətə ətraflı geniş məlumatın verilməsinə çox böyük ehtiyac var. Erməni cəmiyyəti yaranışından bəri terrorçudan başqa bir tip yetişdirməyib. Bu terror haqda həm də onu göstərdi ki, Kəlbəcəri boşaldarkən möhlət istəyən işğalçı ölkə 10 noyabr tarixində üç tərəfli bəyanatı imzalayan Rusiya Federasiyasını onun rəhbərini aldadıb və nüfuzdan salır. Dünyada nəinki sözünə, hətta imzasına hörmət etməyən bir ölkə varsa, o da Ermənistandır. Bugün hansı ölkə Ermənistanı müdafiə edirsə, o terroru, terrorçunu və terrorizmi himayə edir. Düşmənin iki diversiya qrupu mayın 27-sində Kəlbəcərin başqa bir kəndinə, yuxarı ayrımada eyni məqsədlə soxulmuş, onlardan 6 nəfəri saxlanmış, digərlər isə qaçıb getmişdi. Minsk qrupuna həmsədirlik edənlər, ilk növbədə də Fransa, heç olmasa bu olaydan sonra Ermənistanı belə hərəkətlərə son qoymağa, sərhəddə gərginlik yaratmamağa çağırmalı, eyni zamanda minalanmış ərazilərin xəritəsini vermək üçün onlara təzyiq göstərməli idilər. Onlar isə yuxarı ayrımda ələ keçirilənlər də daxil olmaqla bütün diversantları hərbi əsir adlandırılaraq buraxılmaları məsələsini qaldırırlar. Bununla da Ermənistandakı revanşizm tərəfdarlarını növbəti terrorçuluq əməllərini həvəsləndirərək regionda yeni toqquşmalara yol açmaqla məkirli, geosiyasi niyyətlərini reallaşdırmağa çalışırlar. Mən təklif etmək istəyirəm. Burada deyildi və Fransa son hadisələrdə də özünün suskunluğunu nümayiş etdirdi. Minsk qrupu ümumiyyətlə danışmadı. Bu faciəyə qiymət vermədi. Ermənistanı bir daha günahlandırmadı, ittiham etmədi. Ona görə də mən təklif edirəm ki, Azərbaycan Respublikasının Xarişlər Nazirliyi Minsk qrupuna müraciət etsin və Minsk qrupunun həmsədrlər institutunun ləğvini reallaşdırsın. İclasın gündəliyinə 12 məsələ daxil edilib.